Salam əziz dostlar. Bu çox faydalı bir video çarx olacaq sizin üçün, xüsusilə əgər sizin əlinizdə böyük bir Excel siyahısı varsa, adlardan və nömrələrdən ibarət və onu telefonunuzun kontaktına kontakt faylı kimi əlavə etmək istəyirsinizsə, bu video tam sizin üçündür. Baxın, bu şəkildə bir kontakt faylı hazırlamağı planlaşdırırıq Excel cədvəlindən. Mənim burada nümunə Excel cədvəlim var. Təbii ki, mən burada soyadları saxlamışam, adları və nömrələri gizlətmişəm. Çünki bu iş üçün lazım olan bir cədvəldir. Ona görə də gizliliyi qorumağa çalışıram. Birə bir cədvəl hazırlamaq da olar və ya digər cədvəlin içərisindəki artıq xanaları silərək, yəni siz artıq bunu bilirsiniz, sağ düyməni vuraraq istənilən xananı delete edib, istənilən sütunu və sətri silmək olar. Yəni əlavə artıq olan hissələrini silib, həmin cədvəli bu şəkildə 3 sütundan ibarət bir hala gətirməlisiniz. 1-ci sütunda yerləşməlidir həmin İstifadəçilərin və ya üzvlərin soyadları ikinci sütunda yerləşməlidir, həmin üzvlərin e, deməli adları üçüncü sütunda da yerləşməlidir, həmin üzvlərin telefon nömrələri üç sütun olmağına xüsusilə fikir vermək lazımdır. Niyə? Çünki mən kodu sizə göstərmək istəyirəm. Bu kodla biz işimizi icra eləyəcək. Bu kodu mən açığı başa düşmürəm, çünki mən Python dili keçmişəm. Bu dil isə e, səf eləmirəncə Visual Basicdir tam dəqiq bilmirəm amma burdakı mənimsətmə operatorından görürəm ki, burada 3 ədəd mənimsətmə icra olunur. Bunlardan e, mənimsətmələr row olaraq 1-ə, 2-yə və 3-ə aparılır və bu da mənə on deməyə əsas verir ki, əgər məndə 3 sütun olmasa bu proqram məndə effektiv olaraq işləməyəcək. Bu kodu mən e, videonun açıqlama qisminə də yerləşdirəcəm. Əgər kimlərsa istəsə oradan linkdən daxil olub bu kodu götürə bilərlər.

həmin fayl formatına çevirmək üçün bu kodu götürürsüz Ctrl+C ilə. Eyni şəkildə sizdə də brauzerdə açılacaq təbii ki o. Sonra gəlirsiniz həmin sizin Excel cədvəlinizə və istənilən bir xananın içərisində Alt+F11 düymələrini bir yerdə basırsınız. Alt və F11. Burada mənim başıma gələn bir hal deyim. Ola bilər ki, 2 iki altdan ikisi də eyni cür reaksiya verməsin. Yəni klaviaturaınızda 2 alt düyməsi var. Onlardan biri ilə yoxlayın. Başqa bir funksiya icra olunsa, zəhmət olmasa ikinci alt də yoxlayın. Alt F11 vurduğunuz zaman baxın bu şəkildə bir hissə açılır. Mən bunu açılmamış halını sizə göstərim. Normalda belə olur. Burada modul ha fikir verir sizə modul var. O modul buraya necə gəlir? Burada sheet hissəsindən sağ düyməni vurursunuz. Oradan insert var. Insertin içərisində modul var. Yəni modul əlavə et. Insert modul yerinə bayaq ki bizim kopyaladığımız faylı gətirib yerləşdiririk. Yerləşdirmə bitirəndən sonra yuxarıda sadəcə run var. İndi mən artıq 2 dəfə eləmişəm bu 3-cü də deyə etmək istəmirəm. Bu run-u vurduğunuz zaman gəlin eləyək mənim üçün problem yoxdur. Run-u vurduğunuz zaman sizə belə bir bildiriş çıxır. Deyir ki, contact saved ə, contact converted to saved to deyir kontakta çevrildi və saxlanıldı. D disk output vcf adında bir faylın içərisində. Ə yada saxlamaq yaxşı olar ki, bu ıı, faylların çıxışı D diskidir. Yəni D diskində bu fayllar saxlanılmış olurlar. Mən indi öz D diskimi sizə göstərmək fikrim yoxdur. Sadəcə D diskinin daxilində heç bir papkanın içində olmur, bunu qeyd edək. Birbaşa açıqda olur. Əgər tapa bilməsəniz, baxın bu output vcf adı ilə onu D diskinin içərisində axtar edə bilərsiniz. E, yəni bilirsiniz yəqin ki, Windows-dan F vurduğunuz zaman axtarış açılır. Windows F vurduğunuz zaman belə axtarış pəncərəsi açılır və buradan istədiyiniz məlumatı tapa bilərsiniz. E, bu şəkildə biz bu siyahını, belə deyək də, bu gördüyünüz adlar, soyadlar və telefon nömrələrindən ibarət siyahını kontakt faylına çevirdik. Kontakt faylını adi qaydada yükləyirsiniz telefonunuza. Sonra telefonunuzun fayl menecerindən çox vacibdurrası fayl menecerindən gəlib həmin o kontakt faylını tapırsınız səmmə no contact faylını sizə göstərir. Amma belə bir fayldır. 2 kilobaytlarla ölçülür həcmi. Həmin kontakt faylını tapandan sonra telefon özü onları save etmək haqqında sizə təklif verəcək. Və həmin təklifə müsbət yanaşın, yəni onu kontaktınıza save eləyin. Ondan sonra ə istədiyiniz kimi o nömrələrlə davrana bilərsiniz. İstəsəniz onların hamısını bir yerdə bir WhatsApp qrupuna əlavə eləyə bilərsiniz və ya hər birinə fərdi şəkildə mesaj yaza bilərsiniz və s. Bunun avantajı ondan ibarət idi ki, siz məsələn, əgər təlimçisinizsə öz müdəbbimlərinizə ad və soyadla rahat müraciət eləyə bilərsiniz. Çünki onlar sizin kontaktınızda olduqları üçün çox rahat ad və soyad müraciəti eləyə bilərsiniz kontakta, yəni üzvlərə. Beləliklə mən bu videonu burada sonlandırıram. Diqqətiniz üçün təşəkkür eləyirəm. Suallarınızla bağlı rəy bölməsi aktivdir. Sağ olun.